بسم الله الرحمن الرحيم İslam alimləri Peyğəmbər sallallahu aleyhi və sələmin sünnəsini umumən 6 qismə bölmüşlər. Səbəbi, cinsi, sayı, necəliyi, zamanı və məkanı sünnəyə uyğun gələn əməllər. Gəlin bunları bir-bir izah edək. Birincisi, ibadət məqsədi ilə yerinə yetiriləcək əməl şəriətin buyurduğu səbəbə müvafiq olmalıdır. Məsələn, əgər adam hər dəfə evinə daxil olduqda 2 rükət namaz qılsa, nafilə namazı və bunu sünnə hesab etsə, bu əməl qəbul olmaz. Ərsənd, şəriətə görə 2 rükət nafilə namazı qılmaq icazəlidir, lakin bunun səbəbi şəriətə müvafiq olmadığına görə bu əməl sünnəyə müxalif sayılır. İkincisi, İbadət məqsədi ilə yerinə yetiriləcək əməl şəriətin buyurduğu cinsə müvafiq olmalıdır. Məsələn, əgər adam qurbanlıq günü qurban məqsədi ilə at kəsərsə, bu heyvan qurban kimi qəbul olmaz. Çünki o, şəriətin buyurduğu cinsdən, yəni dəvə, yaxud öküz və ya qoyun cinsindən deyil. Hərçənd adam at kəsib onu sədəqə olaraq paylaya bilər. Halaldır, caizdir, lakin qurban günü, bayaq sadaladığımız o üç cinsdən, o üç cins heyvandan başqa bir heyvan qurban məqsədi ilə kəsərsə, bu əməl sünnəyə müxalif sayılır. Üçüncüsü, ibadət məqsədi ilə yerinə yetiriləcək əməl şəriətin buyurduğu saya müvafiq olmalıdır. Məsələn, əgər adam məğrib namazını 4 rükət və ya 2 rükət qılarsa, yəni şəriətin buyurduğu sayı əksildər yaxud ona əlavə edərsə, namaz qəbul olmaz. Çünki məğrib namazını şəriət bizə 3 rükət qılmağı buyurub. Dördüncüsü, ibadət məqsədi ilə yerinə yetiriləcək əməl şəriətin buyurduğu qaydaya və ya ardıcıllığa müvafiq olmalıdır. Məsələn, əgər adam namaz qılarkən əvvəlcə səcdə edib, sonra qalxıb rükü edərsə, o namaz batil olar. Çünki onun ardıcıllığı sünnəyə müxalifdir. Beşincisi, ibadət məqsədi ilə yerinə yetiriləcək əməl şəriətin buyurduğu zamana müvafiq olmalıdır. Məsələn, əgər adam namazı vaxtından əvvəl qılarsa, deyək ki, məğrib namazını gün batmazdan əvvəl qılarsa, o namaz batil sayılır. Və nəhayət, altıncısı, ibadət məqsədi ilə yerinə yetiriləcək əməl şəriətin buyurduğu məkana müvafiq olmalıdır. Məsələn, əgər həcc ziyarətinə getmiş adam Ərafat gününü, yəni Zilhiccə ayının 9-unu, Ərafatda yox, başqa bir məkanda, Minada, yaxud Müzdəlifədə və ya başqa bir yerdə keçirərsə, onun ziyarəti qəbul olmaz.